Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev Ali Başkomandan Ermənistan-Azərbaycan sərhədində Ermənistanın törətdiyi təxribatlarla bağlı Azərbaycan Respublikası Silahlı Qüvvələrinin rəhbər heyətinin iştirakı ilə operativ müşavirə keçirib. Müşavirədə aidiyyatı üzrə məruzələr təqdim edilib, Ermənistan Silahlı Qüvvələrinin iki dövlətin sərhədində törətdiyi təxribatların qarşısına alındığı, eyni zamanda bütün müvafiq vəzifə və tapşırıqların yerinə yetirildiyi bildirilib. Qeyd olunub ki, yaranmış gərginliyin məsuliyyəti tam şəkildə Ermənistan Respublikası siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan Respublikası Silahlı Qüvvələri sərhəd boyunca operativ vəziyyətə nəzarət edir.